Salam əziz şagirdlər, bugün sizinlə birlikdə 9-cu sinif buraxılış imtahanına düşmüş riyaziyyat suallarına baxırıq. 57-ci sualla başlayaq. Deməli, bizə deyir 30 hektar əkin sahəsi artırılıb 42 hektar oldu. Əkin sahəsi neçə faiz artdı? Aha, deməli, əvvəlcə 30 hektar idi əkin sahəmiz. Deməli, 30 hektarımız 100%-dir. Daha sonra deyir ki, bizə 42 hektar artırılıb oldu və artımın faizini soruşursa hektarla 12 hektar artdığı üçün 12 hektarımız uyğun gəlir x faizə. Çarpaz həll eləsək 30x bərabərdir 100 vurulsun 12-yə. Sıfırını atsaq 120-ni də 3-ə bölsək x bərabər 40 hektar tapmış oluruq, yəni B variantı. Baxaq növbəti sualımıza. Baxırıq ki, kəsir tənlik çarpaz vurma ilə həll edirik. Deməli, mənfi 3x bərabərdir 48-ə, x bərabərdir mənfi 16 almış oluruq. Yəni, D variantı. 59-cu sual. Bizə deyir ki, tənlilər sistemini həll edin. Tənlilər sistemi y bərabər 2x verib. Deməli, bu sistemin ikinci tənliyində harada x görsə, y görsə, gətirəm yerinə 2x yazıram. Bərabər eləyirəm 21-ə. Buradan da 7x bərabərdir 21 alarıq. X bərabər 3 almış olarıq. X-a tapdıq 3. Bilirik ki, dedik ki, y bərabərdir 2x-dir. Gətirək x-in yerinə 3 yazsaq, 2-ni vurarıq 3-ə, alarıq y-ə də 6. Cütlər şəklində yazdıqda əvvəlcə x yazılır, sonra y yazılır. Yəni, cavabımız olur D variantı. Baxaq 60-cı suala. K-nın hansı ən böyük qiymətində verilmiş bu ifadənidir? Düzgün kəsirdir. Deməli, bu ifadəni əvvəlcə biz çevirək kəsir formasına. Yəni, bilirik ki, bu qarışıq dövr onluq kəsirdir. Məxrəcdə dövrdəkinin sayı qədər 9 yazırıq. Dövrlə tamın arasındakı sayı qədər, rəqəmlər, ədədlərin sayı qədər 0 yazırıq. Yəni, alırıq 90-da bütöv ədəddən 4K çıxırıq dövrlə tamın arasındakı ədədi, yəni 4-ü. Üstə gələk. Digər kəsirimizi yazaq. Yenə məxrəcimiz olur 90. K4 bütöv ədəddən çıxırıq dövrlə tamın arasındakı ədədi, yəni K-nı. Bərabərdir. Məxrəc olduğu kimi qalır 90. Sürəti sadələşdirək. Deməli, bu eləyir 40. Üstə gələk. K çıxaq 4. Üstə gələk. 10K plus 4 çıx K. Baxırıq ki, K-lar islah gedir, 4-lər islah gedir. Sürət məxrəcdə qalır 90, sürətdə qalır 10K, üstə gələk 40. Bildiyimiz kimi, kəsirin düzgün kəsir olması üçün sürət məxrəcindən kiçik olmalıdır. Yəni, 10K plus 40-ı biz kiçik edirik nədən? 90-dan. 10K kiçikdir 50-dən, K da kiçikdir 5 alırıq. Əgər K 5-dən kiçikdirsə, bunun həllinin ən kiçik qiyməti, daha doğrusu ən böyük qiyməti nə olur? 4. Çünki bizdən K-nın ən böyük qiymətini istəyirdi. O da olur D variantı. Baxaq növbəti sualımıza. Deməli, 61. Düz xəttdən 4 cm məsafədə yerləşən nöqtədən. Əvvəlcə düz xəttimizi çəkək. Bu düz xəttdən 4 cm məsafədə yerləşən nöqtə dedikdə, həmin nöqtədən düz xəttə perpendikulyar indiririk. Bunun uzunluğu 4 cm-dir. Və deyir, həmin nöqtədən hər birinin uzunluğu 5 cm olan 2 mail çəkilmişdir. Maillərimizi çəkək. Deməli, burada aldığımız bu üçbucağımızın növü nə olur? Bərabər yanlış bucaq. 4, 5-ə görə bu proyeksiyamızı tapırıq 3. Bərabər yanlış bucaqda hündürlük həm də median olduğu üçün, bura 3-dürsə, burada 3-dür. Bizdən maillərin oturacaqları arasındakı məsafəni, yəni 6-nı istəyir. Cavab olur A variantı. 62-ci sual. Qeyd edim ki, 62-ci sual 2011-ci ilin buraxılış sualıdır, eyni ilə. Bizə deyir ki, əbob 5-dir. Əbob nə deməkdir? Ortaqlar. Tutaq ki, A ədədinə 5x deyirəm, B ədədinə də 5y deyirəm. Çünki A və B-nin ortağı həqiqətən 5-dir. Yaza bilərəm, yəni. Bizə deyir, AB hasili 75-dir. Yəni, 5x vurulsun 5y bərabərdir 75-ə. Buradan x vurulsun y-ə nə tapıram? 3 taparam. 25-ə bölürəm, yəni 75-i.
Alıram 3. X, y hasili 3-dürsə, deməli bunlardan biri 1 imiş, biri 3 imiş. Gətirik yerinə yazaq. Yerinə yazsaq 1, alarıq 5, x-in yerinə 1 yazsaq. X-in yerinə 3 yazsaq, alarıq 15. Bizdən də A və B-nin cəmini istəyir. 15 ilə 5-i toplayaram, 20. Bizim cavabımız olur, yəni A variantı. 62-ci suala baxaq. Bizdən deməli tənliyin həllini istəyir. Tənliyi həll etmək üçün baxırıq ki, verilmiş ifadə kvadratlar fərqidir. Deməli 4x kvadratı çıxılsın 1, çıxaq, vurub açsaq mötərizəmizi 4x kvadratı mənfini mənfiyə vursaq müsbət eləyər. 4-ü də 3-ə vururuq, eləyir 12. Bunu silək. 12 deməli bərabərdir nəyə? Daha doğrusu 12x bərabərdir 35-ə. Deməli, buradan 4x-lar islah gedir. 12x bərabərdir. Mənfi 1-i digər tərəfə keçirsək 36 alarıq. X də bərabərdir 3 taparıq. Yəni, cavabımız B variantı. 64-cü sual. Əvvəlcə bizə verilmiş ifadəni sadələşdirək. Baxırıq ki, bu ifadəmiz əsasları ilə qüvvətlərin hasilidir. Deməli, əsas olduğu kimi qalır, qüvvət üzvləri toplanır. Mənfi 2 ilə deməli 6A-nı toplasam, alaram müsbət 4A. A-nın qiymətini bizə verib 4-də 1 yerinə yazsaq, nəzərə alarıq, qalarıq, cavabımız alınır nə? 3. Yəni, D variantı. Baxaq 65-ə. Dairənin sahəsi baxırıq ki, bu şifahi sualdır. Deyir ki, dairənin radiusunu 5 dəfə artırsaq, sahə neçə dəfə artar? Sahə düsturumuz pi r kvadrat olduğu üçün, yəni sahə r-in kvadratı dəfə artar, 25 dəfə C variantı. 66-cı sual. Bu da şifahi sual demək olar. Şəklin üstündə rəqəmlər qeyd olunub, elə orada izah edək. AC 7-dir, BC 14-dür. Bizdən bütöv AB-ni istəyirsə, parça bölündüyü parçaların cəminə bərabərdir. Yəni, bütöv parçanın uzunluğu olur 21. Baxırıq 67-ci suala. Bu da sadə sualdır. Kökün altda 25-dən baxırıq ki, 5 çıxır. Çöldə 2 var. 2-ni vururuq 5-ə. Çıxaq 16-dan 4 çıxır. Üstə gələk 2 vurulsun. Kökdə 9-dan 3 çıxar. Bu da eləyir 10 çıx 4. Üstə gəl 6. Yəni 12. C variantı. Əbob 68-ci sualda bilirik ki, əbob ortaqlardır. Gəlin bu üsulla həll edək 68-i. Deməli, 30 və 36-dan ortaq vuruq alaq. İkisinin ortaq vuruğu bilirik ki, 6-dır. Mötərizənin içində nə qalır? Deməli, əbob 6-nı götürsəm 30-dan 5 qalar, 36-da 6. İçəridəki ədədlərim qarşılıqlı sadə ədədlərdir deyə əbobumuz çöldəki 6-ya bərabərdir. Yəni, Y variantı. Keçək növbəti sualımıza. 69. Deyir ki, funksiyanın qrafiki üzərində yerləşən ordinantı 3. Ordinant y-in qiymətidir. Yəni, ordinant 3-dürsə, deməli, y bərabər 3-dür. Verilmiş tənlikdə harada y görsək, aparaq yerinə 3 yazaq. Yəni, 5x bərabərdir 20-yə, x bərabərdir 4 almış olaraq. Y variantı. 70-ci sual şifahi sualdır. Kubun neçə tili var? Kubun bilirik ki, 12 tili var. 71-ci sual. Həsən, Əli və Vüqarın olduğu bir yarışmada yalnız Həsən, Əli və Vüqar iştirak edir. Həsənin qazanma ehtimalı Vüqarın qazanma ehtimalının 7 mislidir. Gəlin şərtləşməmizi quraq. Deməli, Həsən, Əli və Vüqar yarışmada iştirak edir. Deyir, Həsənin qazanma ehtimalı Vüqarın qazanma ehtimalının 7 mislidir. Yəni, Vüqarın qazanma ehtimalı x-dirsə, Həsənin qazanma ehtimalı 7x-dir. Əlinin qazanma ehtimalının isə 2 mislidir. Həsəninki Əlininkindən 2 mislidirsə, deməli, Əlininki bundan 2 dəfə kiçikdir. Yəni, 7x bölünsün 2. Ehtimallarının cəmi 1-ə bərabərdir. Yəni, bunları cəmləyib bərabər eləyirik 1-ə. Ortaq məxrəcimiz 2-dir. 2-də 14x, üstə gələk 7x, üstə gələk 2 alarıq. Bərabərdir 1-ə.
Buradan da alarıq 2-də 23x bərabərdir 1-ə. X-i tapsaq, x bərabərdir 2 bölünsün 23 alarıq. Yəni 1-i 2-də 23-ə bölürük, tərsi alınır. 23-də 2. Bu aldığımız x vüqarındır. Vüqarı x-la şərtləşmişdik. Amma bizdən 50-nin ehtimalını istəyir. 50-nin qazanma ehtimalını tapmaq üçün 23-də 2-ni vurarıq. Deməli 2-də 7-yə. 2-lər ixtisar gedər, alarıq 23-də 7, yəni D variantı. Baxaq 72-ci suala. 72-ci sualda qüvvətlərin deməli sadələşməsidir. Deməli 4 vurulsun 12 üstü n-i yazırıq. Deməli 12-nin əvəzinə 4 vuraq 3 yazsam, bunu 4 üstü n vuraq 3 üstü n kimi yaza bilərik. Deməli, məxrəcdəki 3 üstü n minus 1. Bilirik ki, yuxarıda çıxma olduqda bu bölmə əməlini göstərir. Yəni, bunu belə yazaram. 3 üstü n böl 3 vurulsun. Yuxarısında topladırsa 2 üstü 2 n-i də yazaram. 2 üstü 2 n vurulsun 2 kimi. Bərabərdir. Deməli, bu məxrəcdəki 3 qalxır sürətə. 4 ilə 2-ni ixtisar aparırıq. 3 üstü n-lə 3 üstü n-i ixtisar aparırıq. Elə 2 üstü 2 n bizə 4 üstü n-i verir. Yekun cavabımız qalır nə? Deməli, burada qalmışdı 2. 3 dəfə 2 eləyir 6. Yekun cavabımız alınır 6. Baxaq növbəti, yəni 73-cü suala. 73-cü sualda bizə deyir ki, deməli, Eylerven diaqramı veribdir. Gəlin, deməli, Eylerven diaqramımızı çəkək. Deməli, bu bilir ki, bizə verilmiş, bax, bu A çoxluğudur, bu B çoxluğudur. Deməli, bizə verilmiş bərabərliyə baxaq. Deyir ki, 4 vurulsun N açıq B. Açıq B çoxluğu fərqi. Açıq B bizə göstərdiyim ştrixlənmiş hissəni verir. Yəni, 2x plus 8 ilə ifadə olunubdur bizdə. Əvəzinə yazıram 2x plus 8. Bərabərdir. A ilə B-nin birləşməsi dedikdə, bütün verilmiş bu, deməli, Eylerven diaqramının bütün hər hissəsini götürürəm. Yəni, verilmiş ifadələrin cəmini. 2x plus 8, 3x plus 1, 4x plus 5-i cəmləyirik. Burada da x-ları bir hesablasaq eləyər 5, 9x. Üstə gələk, ədədləri hesablasaq 9, üstünə də 5 gəlirik 14. Vurub atsam 8x üstə gələk 32 bərabərdir 9x plus 14-ə. Buradan da 8x-i 9x-in yanına gətirirəm, yəni alıram x bərabərdir. 32-dən 14 çıxsam 18 almış olarıq. X-i tapdıq 18. Ancaq bizdən x-i istəmir. Bizdən B çıx A-nı, yəni bax bu ştrixlənmiş hissəni istəyir. B çıx A-nı bizə veribdir 4x plus 5 ilə. Deməli, əvvəlcə 4-ü vururam 18-ə. 4 vurulsun 18, üstünə gəlirəm 5-i. Deməli, burada da alarıq 77. 72 üstünə də 5 gəlirəm 77. Keçək 74-cü suala. Deməli, 74-cü sualda deməli bizdən verilmiş bu fiqurda CD-nin uzunluğunu istəyir. Şəkli görən kimi yadımıza düşməlidir ki, burada oxşarlıqdan istifadə edəcəyik. Bizə B bucağını D bucağına bərabər veribdir. Yəni, bura alfadısa, bura da alfadır. Özümüz bilirik ki, qarşılıqlı bucaqlar bir-birinə bərabərdir. Bura bettadısa, bura da bettadır. Onda yerdə qalan qamma bucağım qaldı. Bura qammadısa, bu da qammadır. Bizə CO ilə AB-ni bərabər 6 veribdir. Yazıram yerinə. AO-ya 5 veribdir. Yerinə 5 yazıram. Gəlin, oxşarlıqdan istifadə edək. Bərabər bucaqların qarşısındakı tərəflərin nisbətləri bərabərdir. Alfanın qabağındakı tərəf 5-dir. Burada alfanın qabağındakı tərəf deməli 6-dır. 5-in 6-ya nisbəti. Betanın qarşısındakı tərəf 6-dır. Bu tərəfdə betanın qarşısındakı tərəfimiz x olduğu üçün 6-nın x-a nisbətidir. 5x bərabərdir 36 alırıq. X də bərabərdir 7,2 almış olarıq. Bizdən də x istəyirdi 7,2. Deməli, keçirik növbəti sualımıza.
75. Bizə verilmiş düzbucaqlı üçün bizdən nə istəyir? ADM bucağının dərəcə ölçüsünü istəyir. Gəlin bir dənə düzbucaqlı çəkək. Deməli, olsun düzbucaqlımız. Aha, indi düzbucaqlının içərisində belə bir 90 dərəcəli, yəni bir dənə düzbucaqlı üçbucaq verib bizə. Deməli, düzbucaqlının bizə deyir ki, AM tərəfi 12-dir. AM 12-dir. Sonra düzbucaqlıda AB 6-dır. AB-ni verib 6. Bu düzbucaqlının bilirik ki, bax burada düzbucaqlıda əgər tərəf bir-birindən 2 dəfə fərqlənirsə, bu balaca üçbucağa baxsam, burada deməli 30 dərəcənin qarşısındakı katet imiş ki, gəlin bu 12-ni silin, bu bizə mane olmasın, bunu çöldən yazım. Aha. Düzbucaqlımızda silindi, heç nə olmaz. 12. Deməli, 30-un qabağındakı katet imiş ki, 6 ipedonuzun yarısı olubdur. Yəni, bura 30-sa bu bucağımıza qalır 60. Digər tərəfdən bu düzbucaqlının bütün bucaqları düzbucaq olduğu üçün bura 60-dırsa bu bucağımıza qalır neçə dərəcə? 30 dərəcə. Bizdən də istədiyi bucaq budur. ADM. Yəni, buna da qalır neçə dərəcə? 90-30-a görə bu bucağımız olur 60 dərəcə. Cavabımız olur 60. Baxaq 76-cı suala. Aha. Deməli, 76-cı sualda bizə deyir ki, Rəhim birinci gün kitabın 40%-ni, ikinci gün isə 5%-ni oxuyub. Cəmi 45%-ni oxudusa, deməli, bunun yerdə qaldı nə qədəri? Bütövümüz 100%-dir. Deməli, əgər 45%-ni oxuyubdursa, deməli, qalır neçə? 55%-imiz. Bütöv kitabın səhifələri olsa x, x-dən çıxaq 0,45 x-ımızı bərabər olsun nəyə? 110-a. Çünki deyir ki, 3-cü gün 110 səhifə oxuyub qutardı. Deməli, buradan da 0,55 x-ımız bərabər olur nəyə? 110-a. X-a da bərabər tapırıq. 200 səhifə. Deməli, kitabımızın neçə səhifəsi var imiş? 200 səhifəsi var imiş. Sonra 77-ci sual bərabərsizliyin sualıdır. Yəni, bizdən istəyir ki, x-ın ən kiçik tam həlli. Əvvəlcə gəlin hər tərəfi 3 minus kökdə 10-a bölək. Ancaq işarəni təyin elədikdən sonra. Çünki bilirik ki, bərabərsizlik mənfiyə böldükdə işarəsini əks dəyişir. Baxaq görək bu ifadəmiz. 3-ü kökün altına salsam, deməli, 3 kökün altda kök altda 9 kimi keçər. Çıx kökdə 10, yəni bu ifadənin işarəsi mənfidir. Deməli, hər tərəfi bu ifadəyə bölsəm, işarəm əksinə dəyişməlidir. Yəni, bayaq kiçik idi işarə, indi olur x böyükdür 5,5-dən. Buradakı mötərizəmiz də eyni ifadədir da. Bu ifadələrimiz eyni olduğu üçün atırıq. Hər tərəfdən alırıq x böyükdür 5,5-dən. Deməli, 5,5-dən böyük ən kiçik ədəd neçə olacaqdır? 6. Baxaq növbəti sualımıza. Deməli, 78-ci sual. Bizə deyir ki, düz xətli yol boyunca 85 ağac əkilmişdir. Deməli, hər qonşu iki ağac arasındakı məsafə bərabərdir. Yəni, bizə demək istəyir ki, biz bu yolda neçə ağac əkmişiksə, bax, yəni bu parçanı neçə hissələrə bölmüşüksə, hamısı bir-birinə bərabərdir. Hissələrin aralarındakı məsafələr. Aha, əgər 85 ağac əkilibsə, biz bilirik ki, bu eyni ilə kəsim hissə məsələsinə oxşuyur. Məsələn, parçanı iki yerdən kəsmişiksə, burada 3 dənə parça əmələ gəlibdir. Yəni, 85 ağac əkmişiksə, alınan hissələrin sayı, deməli, bir əksik götürülməlidir. Yəni, burada alınan hissələrin sayını məsafə nə qədər imiş? 84 imiş. İndi bunu yadımızda saxlayaq. Deməli, buradan bura qədər məsafəmiz 84-dür. Bunu yadda saxladıq. Bu da A, B-dir. Deməli, bunlar arasında bir C nöqtəsi qeyd olunubdur ki, deyir C, A və C ağacları arasındakı məsafənin C və B ağacları arasındakı məsafənin nisbəti üçün 4-dədir. Yəni, buradan bura kimi 3K-dır, buradan bura kimi 4K-dır. Onda 7K bərabərdir 84 alarıq. K da bərabərdir
12-yə. K-nı tapdıq 12. Bizdən AC, C və A ağacların, C ağacı A-dan başlayaraq neçənci ağac olduğunu soruşur. AC məsafəsini tapsaq neçə alarıq? 36. Ancaq dedik ki, ağac sayını istəyirsə 1 artığını götürürük. Yəni 37 bizim doğru cavabımız olur. Baxaq növbəti 79-cu suala. Deyir ki, bizə iti bucağının tənböləni trapeziyanın iki oxşar bucağa ayırır. Gəlin əvvəlcə trapeziyamızı çəkək. Daha sonra iti bucağının tənbölənini çəkək. Bu iti bucağın tənbölənidir. Tənbölən dediyi üçün bura ifadəsə çarpaz bucaqlara görə demişik trapeziyada bərabər tənbölən çəkildikdə burada bərabər yanlış bucaq əmələ gəlir. Yəni bu da deyir ki, bizə iki oxşar bucaq əmələ gəlib. Oxşar bucaq əmələ gəlibdirsə, deməli mən baxıram ki, bu alfalar iti bucaqlar olduğu üçün mən bu iti bucağı, deməli onda bu yerdə qalan bucağımıza kör bucaqdır bilirik, trapeziyan bucağı. Biz buranı kör bucaq götürə bilmərik. Ona görə alfa buranı götürəcəm. Deməli, iti bucaq olduğu üçün. Deməli, bu bucaqda bərabər yanlış bucaq oldu. Baxaq, trapeziyanın tərəflərini bizə oturacağını 7 veribdir. 28 veribdir. Bura 7-dirsə bərabər yanlış bucağa görə burada 7-dir. Burada x deyək, bu da x olsun. Oxşarlıqdan istifadə edək yenə. Bucağın qarşısındakı tərəflərlə. 7-nin alfanın qarşısında x durub. Bu digər bucaqda x-a nisbəti bərabərdir. Deməli, qammanın qarşısı x-dır. Bizdə qammanın qarşısı 28-dir. X-in 28-ə nisbətinə. Çarpaz vursaq x kvadratı bərabərdir. Deməli, 196 alarıq. X də bərabərdir nəyə? 14-ə. Deməli, x-a tapdıq 14. Bizdən amma nə istəyir? Trapeziyanın perimetrini istəyir. Trapeziyanın perimetrini alarıq. Deməli, 14, 14, 28, üstünə də 28 gəlsək, 56 almış olarıq. Cavabımız olar 56. Baxaq, deməli, növbəti sualımıza. 80-ci sual bizə deyir ki, deməli, sahəsi verilən, düsturla verilən düzbucaqlı formasında metal lövhənin sahəsi bu düsturla verilmiş düzbucaqlı formasında hissə kəsildi. Şəkildə verilənlərə əsasən qalan hissənin m enini x ilə ifadə edin və x-in hansı ən kiçik tam qiymətində bu məsələnin həlli var. Bunu tapmaq istəyir bizdən. Deməli, gəlin baxaq. Deməli, bu fiqur üçün S2 əgər bizdən bu m-in tərəfini istəyirsə, gəlin əvvəlcə biz bura S deyək bu fiqurun sahəsinə. Gəlin S-i tapaq. M ilə verilmiş o fiqurun sahəsinə S desəm, S nəyə bərabərdir? S2-dən S1-i çıxarıq. Yəni, S2-nin ifadəsini yazaq yerinə, x kubu üstə gələk, deməli 2x kvadratı, üstə gələk 8x, üstə gələk 16, çıxılsın, birbaşa yazıram mən. Bilirik ki, qarşıda işarə çıxma olanda içərdəkilər işarəsinin əksinə dəyişir. Yəni olur x kubu, çıxaq x kvadratı, çıxaq 12x, çıx 12. Bərabərdir. Kublar islah gedər. 2x kvadratından çıxsaq x kvadratını alarıq x kvadratı. 8x idi. 8x-dan 12x çıxsaq alarıq 4x. Mənfi 4x. 16-dan 12 çıxsaq plus 4. Deməli, sahə oldu nə? Bunu da belə yaza bilərəm də. X minus 2-nin mötərizə kvadratı kimi. Bir dənə bu fiquru burada kiçik bir formada çəkim. Baxırıq ki, şəkildə bizə buranı verib x minus 2. Burada m-dir. Deməli, bura x minus 2-dirsə, qarşı tərəfdə x minus 2-dir. Bura m-dirsə, onda bura düşür nə? Deməli, daha doğrusu burada alınan kvadrat idi deyə. Bu m də nəyə bərabər olur? X minus 2-yə bərabər olur. Həqiqətən sahə üçün də, sahəsi üçün də almışıq x minus 2-nin kvadratı. Deməli,
düz bir kvadrat demir, düzbucaqlı deyil. Sadəcə olaraq burada s-in düsturuna x minus 2-nin kvadratı aldığımız üçün x minus 2-nin biri buradadırsa, biri də m-in payına düşür. Aha, deməli, m-in ifadəsini tapdıq, x minus 2. Bizə deyir, x-in hansı ən kiçik qiymətində x minus 2-nin nə vaxt mənası var? Tərəfi ən azı 1 ola bilər, 0 ola bilməz deyə x minus 2-nin x-in ən kiçik qiymətində həlli olur. Yəni, x bərabər 3 olduqda. Aha, baxaq, sonuncu sualımız 81-ci suala. Deməli, bizə 81-ci sualda belə deyir. X kvadratı plus y kvadratı plus x minus 5y bərabər 29,5. Bu tənliklə verilmiş çevrənin daxilinə çəkilmiş kvadratın sahəsi. Əvvəlcə çevrənin tənliyini gəlin düzəldək. Bunu tam kvadratın ayırma düsturundan istifadə edib həll edirik. X kvadratı plus x. Bilirik ki, bu ortadakı bizə 2AB-ni göstərməlidir. 2 yoxdursa, deməli ortada bu x, x-i göstərir. B-nin payına qalır. 2 yoxdursa, deməli ortadakı 2-də 1 olubdur ki, yəni düsturun ikisini qaytarıram. 1 almaq üçün 2 ilə 2-də 1-in hasili həqiqətən yenidən 2-ni və x-i verir bizə. Deməli, B-nin payına qalıbdır 2-də 1. Ancaq bura nə gedirdi? Kvadratı 4-də 1. Üstə gələk. Eyni qaydada digər ifadəni yazaq. Y kvadratı deməli çıx 5y. Çıx 5y, deməli, çatmayanımız düsturun ikisidir. 2-nin itməsi üçün məxrəcdə bir dənə 2 olmalıdır. Y A-nın payıdır, B-nin payına qaldı 2-də 5. Burada gedir nə? Kvadratı, yəni 4-də 25. Biz özümüzdən bu ifadəyə əlavə elədik. 4-də 1 və 4-də 25, yəni 4-də 26-nı. Ona görə də bir dənə mən 4-də 26-nı buradan çıxıram ki, əvvəlki ifadəni dəyişmiş olmayım. Bərabərdir 29,5-ə. Aha, alıram nə? X, üstə gələk 2-də 1-in mötərizə kvadratı, üstə gələk y çıx 2-də 5-in mötərizə kvadratı bərabərdir. 4-də 26-nı bərabərliyin digər tərəfinə keçirsəm, əvvəlcə ixtisar aparıram, 2-də 13 qalır. Yəni, deməli, 6,5. Digər tərəfə keçirsəm, 36 alaram. Deməli, r kvadratı 36-dırsa, r-imiz neçədir? 6-ymış. Bilirik ki, kvadratın tərəflə radius arasında çevrənin daxilinə çəkilibsə düstur r kökdə 2-dir. Yəni, radiusumuz 6-dırsa, tərəf olur nə? 6 kökdə 2. 6 kökdə 2, ancaq bizdən kvadratın sahəsini istəyir. Yəni, s bərabərdir. 6 kökdə 2-nin kvadratı 36 vurulsun 2, 72 almış olarıq. Bu da 81-ci, yəni sonuncu sualımız.